Bakıda 30 min manatlıq qapı və kondisionerləri oğurlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Paytaxtın Nizami rayonu Keşlə qəsəbə sakini polisə müraciət edərək ambar kimi istifadə etdiyi mənzilindən 30 min manat dəyərində 34 ədəd qapı, 16 ədəd kondisioner və inşaat materiallarının oğurlandığını bildirib. Polisin həyata keçirdiyi tədbirlərlə əməli törətməkdə şübhəli bilinən 39 yaşlı Əli Əliyev saxlanılıb. Ondan əlavə olaraq şəxsi istifadəsi üçün əldə etdiyi psixotrop maddə metamfetamin də aşkarlanıb. Digər bir tədbirlə Nizami rayonunda Vaz markalı 2 avtomobilin akkumulyatorlarını oğurlayan 44 yaşlı Pərviz Allahverdiyev saxlanılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir.